Hirsutizmin müalicəsi birinci etioloji səbəbinə bağlıdır. Yəni, səbəb hansı yəni, mənşəlidirsə, hansı orqanın problemi varsa, məsələn, polikistoz müalicə olunduqdan sonra tük kökləri yavaş-yavaş incələşir, yəni tüklər incələşir, saralır, yəni normal tük halına gəlirlər. Börek üstü vəzi şiş mənşəlidirsə, bu zaman təbii ki, bəzi testlər aparılmalıdır ki, xoş xəstəli bir haldır, yoxsa sadəcə böyümədir və ehtiyac olarsa əməliyyat, ehtiyac olarsa dərman müalicəsi ilə aparılır.